Əvvəlcə onu qeyd edək ki, qondarma Luqansk Xalq Respublikasının Rubeshno şəhərində Çeçenistan rəhbəri Ramzan Kədırovun müttəfiqi İsmail Aquyev yaralanıb. Axarazə istinadən xəbər verilir ki, o bu barədə bəzi nəşri məlumat yayıb. Bildirilib ki, Aquyev Maynatsında Severodonetsk vilayətinin kənarında Ukrayna əsgərləri ilə döyüşdə dizindən yaralanıb. Bundan başqa Çeçenistan polisinin daha 2 əməkdaşının yaralandığı da məlum oldu. Qeyd olunur ki, Aquyev Çeçenistan Respublikasının Kurçaloyevski rayonunun Daxili İşlər şöbəsinin keçmiş rəhbəridir. Qadirov Telegram paylaşımlarında dəfələrlə onun adını çəkib, xüsusi əməliyyatın gedişindən danışıb və onu qardaşım adlandırıb. İkinci Dünya müharibəsindən Nazizm üzərində qələbə günü münasibəti ilə Ukrayna prezidenti Volodimir Zelenskinin müraciətini sizlərə təqdim edirik. Uşaqlarımızın azadlığı uğrunda vuruşuruq. Deməli qalıb gələcəyik. 8 milyon Ukraynalının həlak olduğu II Dünya Müharibəsində əsgərlərimizin əməllərini heç vaxt unutmayacağıq. Və çox yaxında Ukraynada 2 qələbə günü olacaq. Kimisə bir qələbə günü də qalmayacaq, - P. Hey, Zelenski qeyd edib. А тому втратить все. І зовсім скоро в Україні буде два дні перемоги, а в когось не залишиться жодного. Перемогли тоді, переможемо і зараз. І Христятик побажај парад перемоги. Перемоги України з Днем Перемоги над нацизмом. Слава Україні!